Salam dəyərli izləyicilər, dəyərli futbol sevərlər. Ekrana yaxın oturan Azərbaycan və dünya futbolunda baş verən ən son və ən maraqlı hadisələri axşam buraxılışında sizlərin nəzərinizə çatdırırıq. Sizlər isə videonu bəyənin və şərhlər bölümündə mütləq fikirlərinizi yazın. Kanala abunə deyilsinizsə, abunə olub bildirişləri açıq tutun. Eyni zamanda digər kanalımıza videonun başlığında gördüyünüz SBS Sport'a abunə ola bilərsiniz. Eyni zamanda yuxarıda i butonundan da həmin kanalımıza keçid edib abunə ola bilərsiniz. Dəyərli dostlar, qeyd edim ki, olduqca maraqlı xəbərlər var və videonun sonuna doğru xəbərlərin maraqlılıq dərəcəsi artır. Daha maraqlı xəbərləri daha son hissələrə qoymuşam, dəyərli dostlar. Ona görə də sona qədər videonu izləyin və dəstək üçün like etməyi də unutmayın. Mən isə xəbərlərin geniş təfsilatına keçid alım. İlk öncə qeyd edim ki, Turan Tovuz komandası möhtəşəm bir futbolçu transfer edib. Bütün Turan Tovuz azarkeşlərini təbrik edirəm. Ümid edirəm ki, uğurlu olacaq. İlk öncə məlumatı sizin nəzərinizə çatdırım. Turan Tovuz yay fasiləsinin ilk legionerini transfer edib. Bölgə klubu Bolqarıstanlı forward Martin Petkovla anlaşıb. Levsk yetirməsinin sonuncu klubu Sofiyanın digər təmsilçisi Septemvir olub. 20 yaşlı hücumçu qısa müddətdə Ukrayna Çernomorets klubunda legioner həyat yaşayıb. Qruplarında, deməli ölkəsinin, yəni Bolqarıstanın bütün aşağı yaş qruplarında milli komandaya dəvət alıb, hal-hazırda gənclər yığmasında çıxış edir. Onun transfer dəyəri hal-hazırda transfer market saytında 500 min avro qiymətində göstərilir. Turan Tovuz bu futbolçu ilə 2 illik anlaşma imzalayıb. Qeyd edim ki, azad agent statusu daşıyırdı bu futbolçu. Ona görə də digər tərəfə Turan Tovuz komandası hər hansı kompensasiya ödəməyib. Məncə uğurlu bir transfer ola bilər. Mərkəz uzunçusudur. 1,77 m boyu var, 20 yaşı var. Levski Sofia məktəbinin yetirməsidir. Digər xəbərə keçid alaq. Azərbaycanda legioner limiti dəyişəcəkmi, yoxsa yox? Bu barədə sizlərə məlumat verim. Qarabağ komandası ilə yanaşı bir sıra klublarımız məhz legioner limitin dəyişməsini təklif etmişdilər. Məsələn, bunlardan biri də Zirə, Səbail, Neftçi, Qəbələ, Sabah komandalarıdır ki, Qarabağla yanaşı 8+3 sisteminə keçilməsini təklif etmişdilər. Lakin AFFA və Peşəkar Futbol Liqasının qərarına əsasən klublar ötən futbol ilində olduğu kimi yenə də 7+4 limitindən istifadə edəcəklər. Yəni, ən azı meydanda 4 futbolçu, yerli futbolçu olmalıdır, dəyərli dostlar. Əvəzetmə sayına gəlincə, ölkəmizdə koronavirus pandemiyasının rəsmən ləğv olunmadığından 5 dəyişiklik icazə müddəti minimum daha 1 il uzadılıb. Yəni, daha 1 il 5 dəfə icazə etmək hüququ verilib qurumlarımıza. Təbii ki, pandemiya ləğv olunduqdan sonra yəni ki, yenidən 3 sistemə keçid edilə bilər. Hər halda hələ ki, 5-li sistemə davam edir. Növbəti xəbərə keçid alaq. Qarabağın ex-futbolçusu Yakub Jeznicar, 36 yaşlı bu futbolçu, Porsche klubundan ayrılıb, Bisla klubunun şərəfini qoruyurdu. Qeyd edim ki, bu futbolçu 2017-2019-cu illərdə Qarabağ komandasının şərəfini qoruyub. Hal-hazırda azad agent statusu daşıyır. Bəlkə də ölkəmizdə hər hansı bir klub bu futbolçunun xidmətində maraqlı ola bilər, müvəqqəti də olsa. Bəlkə bir illik və yaxud 6 aylıq bir müqavilə imzalaya bilər bu futbolçu ilə. Messi həyatının ən tez qolunu vurub, belə deyək, kariyerasının ən tez qolunu vurub. Avstriya ilə keçirilən görüşdə Messi 80-ci saniyədə qol vurub və bu Messinin kariyerası boyu vurduğu ən tez qol olub. Bilirsiniz ki, Messi PSG komandasından ayrıldı və Amerikanın Inter Miami komandasına keçid etdi və artıq PSG komandası Messi'nin əvəzləyicisini tapıb. Belə deyilir təbii ki, xəbərdə söhbət Muhammad Salahdan gedir. PSG komandası Muhammad Salahı transfer edəcək. Fransanın Paris Saint-Germain klubu Sports Zone mətbuatının yaydığı məlumata görə Liverpool'dan PSG'ye geçecek. Qeyd edək ki, Liverpool'da
Ötən mövsüm 38 oyuna çıxıb, Muhammad Salah 19 gol vurub və 12 məhsuldar ötürməklə yadda qalıb. Görək, əgər PSG-yə keçsə, PSG-də uğurlu olacaqmı bu transfer? Bax, bu da maraqlı olur. Digər xəbərə keçid alaq. Azərbaycan Atlıcılıq Federasiyası məlumat yaydı və Ermənistan Atlıcılıq Federasiyasının Bakıdakı keçiriləcək yarışda iştirak üçün, dünya çempionatında iştirak üçün müraciət etdiyini Bakıda, belə Azərbaycan Atlıcılıq Federasiyası da təsdiqləyib, bəli, yarışa 2 ay vaxt qalsa da 32 ölkə bizə müraciət ünvanlayıb, onlardan biri də Ermənistandır. Bildirilib ki, iştirak üçün formanı hazırlayıb göndərən bütün komandalara eyni cavab verilib. Yəni, yəqin ki, iştirakın icazəli olduğunu belə deyək, cavabı verilib. Yəni, Ermənistan millisi Azərbaycanda, əgər formanı düzgün doldurub versə, Azərbaycandakı dünya çempionatına iştirak edə biləcək. Neftçinin oyunlarından sizə xəbər verim, dəyərli dostlar. Qarabağın bir öncəki videoda xəbər verdik. İlk rəqibi artıq bəllidir. Avstriyadakı toplanışda Recep komandası ilə iyul ayının 1-də görüşəcəklər. Bakı vaxtı ilə saat 20:00-da axşam, yəni 8-də bu oyun keçiriləcək. Biz də sizlərə təqdim etməyə çalışacağıq. Neftçi komandası da 3 ağır görüş keçirəcək. Söhbət hansı komandalardan gedir? Türkiyə çempionatında gümüş medal sahibi olmuş və eyni zamanda Türkiyə kubokunun qalibi olmuş Fənərbaxça var. Bundan əlavə Rusiya çempionu Zenit komandası var və Srvina Zvezda Serbiya komandası var ki, hər üç qrup rəqib Neftçiyə görə çox güclü rəqiblərdir əslində. Və qeyd edim ki, turnir təqvimi Bakı vaxtı ilə sizlərə təqdim edəcəyik. 1 iyul tarixində Neftçi Zenit komandasının qonağı olacaq 20:30-da Gazprom Arenada. 4 iyunda isə Srvina Zvezda Zenit qarşılaşması başlayacaq. 8 iyunda Neftçi növbəti oyunu keçirəcək. Srvina Zvezda ilə qarşı-qarşıya gələcək. 9 iyunda Zenit Fənərbaxça ilə qarşı-qarşıya gələcək. 12 iyulda Fənərbaxça Srvina Zvezda ilə qarşılaşacaq və 15 iyulda Neftçi Fənərbaxça qarşılaşması başlayacaq Bakı vaxtı ilə saat 15:00-da. Bir daha qeyd edirəm, bu Rusiyada keçirilən Match TV kubokudur və Neftçi də bu turnirdə iştirak edir. Yoxlama görüşlərində 1 iyulda Zenitlə qarşı-qarşıya gələcək 20:30-da. Eyni zamanda həmin vaxtı Qarabağın oyunda olacaq Legia Varşava ilə. Növbəti oyunu Neftçi 8 iyulda keçirəcək. Srvina Zvezda ilə 20:30-da qarşılaşacaq və ayın 15-də, iyul ayının 15-də sonuncu oyununu keçirəcək və Neftçi Fənərbaxça ilə Smena Arenada qarşı-qarşıya gələcək saat 15:00-da. Düşünürəm ki, yəqin ki, məlumatlar sizlər üçün də qane edici oldu. Sizlər də videonu bəyənib şərhlər bölümündə fikirlərinizi yaza bilərsiniz. Kanala abunə deyilsinizsə, abunə olub bildirişləri açıq tutun. Gündəlik ən maraqlı xəbərləri sizlərə məhz bu kanalımız və videonun başlığında gördüyünüz SBS Sport kanalı vasitəsilə, eyni zamanda İqman Shorts kanalı vasitəsilə sizlərə təqdim edirik. Bizi izləmədə qalın. Növbəti videoda görüşərik.